Salam, xoş gördük sizi dostlar. Bugün sizinlə birlikdə 4-cü sinfiyyat bilgisi dərsliyindən coğrafi obyektlər xəritələrdə mövzusu ilə bağlı kiçik bir fəaliyyət reallaşdıracaq. Bilirsiniz ki, coğrafi obyektlər dedikdə biz dərələri, dağları, düzləri, okeanları nəzərdə tuturuq və s. və ilaxır. Və xəritədə bunlar necə göstərilir, biz bugün sizinlə birlikdə bunu araşdırmağa çalışacaq. Eyni zamanda bununla bağlı bir fəaliyyət reallaşdıracaq. Bunun üçün bizə bir xəritə lazım gələcək. Yeri gəlmişkən qeyd etdim ki, həmin xəritəni siz videonun altındakı linkdən asanlıqla əldə edib istifadə edə bilərsiniz. Və xəritədə bizə verilən tapşırıqları reallaşdırmağa çalışacaq. Əvvəlcə, birinci addım kimi biz Azərbaycanın həmsərhəd olduğu ölkələrin adlarını müəyyənləşdirməliyik. Bunun üçün xəritəyə diqqətlə baxmağınız yetərli olacaq. Əgər əzbərdən bilmirsinizsə, yəni xəritədə bunu artıq siz müəyyənləşdirə bilərsiniz. Baxın, Rusiya Federasiyası, qeyd edirik, həmsərhəd ölkələr, Rusiya Federasiyası, Gürcüstan, bunu xəritədə görürsünüz, Ermənistan, burada kiçik bir yerdə Türkiyə ilə həmsərhədliyimiz var. İranla həmsərhədliyimiz var. Və burada təəssüf ki, görsəmir, dəniz vasitəsilə Qazaxıstanla həmsərhədliyimiz var. Bunlar demək bizim həmsərhəd olduğumuz ölkələrdir. Bundan başqa ikinci addım kimi bizdən istənilir ki, Azərbaycanın Xəzər dənizində olan adaları qeyd edək. Baxaq görək, hansı adalar var. Məsələn, diqqət etsəz görərsiniz ki, burada Pir Allah adası, baxın, mən göstərim sizə. Daha sonra Çilov adası, baxın, burada daha bir ada, Xərəzirə adası. Belə. Bu fəaliyyəti siz biraz da genişləndirə bilərsiniz, biraz da baxa bilərsiniz. Biz növbəti addıma keçək. Növbəti addım olaraq bizdə Azərbaycanın demək ki, dağları müəyyən edib yazmaq tələb olunur. Siz fikir versəniz, xəritənin oxumağın özünün yolları var. Məsələn, yüksəkliklərdir, dağlardır. Bunların hər birinin özünün rəngi var ki, bu da xəritənin aşağısında qeyd olunur. Və dağlar adətən daha tünd rənglə, belə deyək də, qəhvəyə yaxın bir rənglə qeyd olunur və siz o rəng əsasında da dağları müəyyənləşdirə bilərsiniz. Məsələn, burada baxın, fikir versəniz, burada Talış dağları. Gəlin qeyd edək. Daha sonra, məsələn, burada baxın, başqa bir istiqamətdə Babadağ, Tufandağ, hətta burada Bazar düzü yüksəkliyi, Şahdağ. Mən bu fəaliyyəti də sizin davam etdirməyinizi istəyirəm. Yəni, bütün prosesi sizə hazır şəkildə verməmək üçün istəyirəm siz özünüzdə xəritə ilə işləməyin yollarını öyrənəsiniz. Daha sonra bizdən 4-cü addım kimi tələb olunur düzlər. Düzləri gəlin müəyyənləşdirək. Onların düzlərin rəngi nisbətən daha açıq rəngdədir. Fikir versəz görəcəksiniz. Məsələn, gəlin burada baxın, incə düzü göstərilibdir. Və yaxud burada Qarabağ düzü. Bir qədər də baxsaq, məsələn, Hərəmi düzü. Siz bu fəaliyyəti də özünüz davam etdirərsiniz və növbəti addım kimi, 5-ci addım kimi bizdən Azərbaycanda olan çayların adlarını qeyd etmək göstərdik. Yəqin ki, siz özünüz də əzbərdən bilirsiniz Kür çayı və Araz çayını, ən azından onları tanıyırsınız. Məsələn, baxın, görün, burada Kür çayını siz çox açıq şəkildə görə bilərsiniz. Gəlin, elə biz Kür çayını qeyd edək. Amma başqa çaylarımız da çoxdur və siz diqqətlə baxdıqda xəritədə həmin çayları da görüb qeyd edə bilərsiniz. Məsələn, tutaq ki, burada yazılıb Viləs çay Masalı ərazisində. Gəlin, onu qeyd edək.
Baxın, Araz çayı da burada, bunu da qeyd edək. Və siz bu fəaliyyəti də özünüz davam etdirsəniz yaxşı olar. Əsas odur ki, bəzi istiqamətləri sizə biz göstərdik. Beləliklə, əziz dostlar, siz xəritədə necə işləmək lazımdır və necə müəyyənləşdirmək lazımdır dağları, düzləri, çayları, bunun yolunu mən sizə göstərdim. Ümid edirəm ki, sizə yardımcı ola bildik. Nəzərə çatdırıram ki, sizinlə birlikdə Həyat Biliksi dərsliyinin müəlliflərindən biri Nərgiz Cabbarlı idi. Mən sizə dərslərdə uğurlar arzulayıram. Görüşənə dək.